Niye Hazreti Fatime Selamullah Aleyha'nın hakkı bu kadar mühteremdi? O hadis gibi çok demişik ve özünüz de çok mümkün de eşitmişsiniz başka yerlerden ya her hansı bir kitaptan karşınıza çıkıp. Bütün məsumların sözü bu İmam Sadık Aleyhisselam'dan da var. Hazreti Hüccetin özünden de hadis var ki biz məsumlar hesabımızı anamız Zehra'ya vererek. Bütün dünya hesabın her dövrdə yaşayan insanlar öz hesabını öz imamına təqdim eləyir. Baxın İmam Sadık Aleyhisselam deyir her cümə akşamı yani dünənki gecə her zamanın imamına yaşayan insanların əməl dəftərləri təqdim olunur. İmam Sadık Aleyhisselam deyir. Hazreti Hüccet Aleyhisselam buyurur ki, biz imamların hesabımız, əlbəttə hesab ümməti baxımından ya şikayətdir, ya giləydir, ya Hazreti Hüccetdə, Hazreti Xanım Zəhraya belə də bir növ dərdidir eləmək. Deyir, biz məsumlar da hesabımızı anamız Zəhraya verərik. Yəni bir İmam Hüseyn Aleyhisselamın şəhadəti bu qədər möhtərəmdirsə, İmam Hüseyn Aleyhisselam hesab verdiği anasının şəhadət günləri də bu qədər möhtərəm olmalıdır. Bu məntiqi ilə, bu mövzu ilə yanaşsaq, gərək bunların arasında heç bir fərqiyyət qoyulmasın. Hazreti Zəhranın şəhadət günü barəsində illərdə mümkündür çox şeylər eşidək, mümkündür çox şeylər oxunsun və məlumatımız olunsun, amma bunların heç biri də bizim Hazreti Fatimə barəsində mütləq axirin son dərəcə qədər məqamını barədə məlumatımız yoxdur. Baxın, bilirsiniz, xanım Zəhra Səlamullah Əleyha yeganə şəxsidir ki, Əleyhissəlamın haqqı qəsb olunanda bütün səhabələrin evlərinin qapısını döymüşdü Həzrət Zəhra Səlamullah Əleyha. Ki, onlar ki, ətrafda yaşayırdılar, hamısın bir-bir. Hətta, baxın, Əleyhissəlam xanım Zəhra Səlamullah Əleyha gəldi evə bir gün, dedi ki, əmoğlu, mən bunların qapısını döydüm, hamısı ilə danışdım, əksəriyyəti ilə görüşdüm, bunlara sual cavab elədim. Hətta xanım Zəhra Səlamullah Əleyha deyir, qapıları döyərdi, bilirsiniz müsəlmanlara hansı günü xatırladardı, deyərdi, Qədirxum sizin yadınızdan çıxıb, axı bunun karası çox çəkmədi. Bəziləri inkar elədi, bəziləri dedi eşitməmişik nələr, bəziləri xəcalətindən tarix yazır Həzrət Zəhranın üzünə çıxmadılar. Çıxsınlar nə desinlər ki, Əmir Əl-Mömini biz küçələrdə tək qoymuşuq. Baxın o qardaşlar da bu yaxınlarda sual elədilər. Əleyhissəlamın beyyəti barəsində deyirlər ki, Əleyhissəlam doğrudan beyyət eləyib da birinci xəlifiyə. Bizim fikrimizdə və bütün dünyanın nəzəriyyəsi budur. Beyyət İxtiyarlı halda olunar. Məcburiyyət halında olunan beyyət qəbul olunan deyil. Yaxşı, Əleyhissəlam doğrudan beyyət eləyən bir insan idisa, Əleyhissəlam həqiqətən bunların nəzərində olan beyyəti yerinə yetirmişdirsə, qolları bağlı Mədinənin küçələrində Əleyhissəlamı niyə daşladırdılar Mədinənin uşaqlarına? İllərdə Əleyhissəlamın barəsində ürəyində kin-kudurət olanlar niyə küçələrdə Əleyhissəlamı qolu bağlı görəndə daşlayırdılar onu? Bu necə beyyət idi? Bu nə cür beyyət eləmişdi? Bir də haldakı Əmir Əl-Möminin beyyət eləsəydi, Əmir Əl-Möminə cah cəlal verərdilər. Nəinki küçələrdə Əleyhissəlamı daşladardılar. Əlbəttə bu tarixi heç kim yaşamayıb, heç kim də yaşamayacaq ha. Bu Əleyhissəlamın barəsindədir. Belə bir şəxsiyyət, dünya ona xatir xəlq olub, onu küçələrdən eynirlər, uşaqlara daşladırlar. Bu tarix heç kimin barəsində görsəməyib və heç kəsin də qüdrəti deyil bu çətinliyə dözə. Heç kəsin də qüdrətində deyil. Əleyhissəlamı küçələrdə əli bağlı daşladırdılar, deyirdilər Əleyhissəlamı. Və yaxud bu bir tərəfə, ikinci dəlil, əgər Əleyhissəlam doğrudan beyyəti qəbul eləmişdilərsə, xanım Zəhranın qapısı niyə yanmışdı? Xanım Zəhranı niyə şəhid eləmişdilər? O ustadlardan biri keçən dəfə möcüzələrin birində yaxşı bir söz dedi. Bilirsiniz nə həddə idi? Bir rivayət var, bəzi məktəllərdə yazırlar ki, Həzrəti Zəhra Səlamullah Əleyhanın qapısını aşırtmışdılar üstünə, qapının altında qalmışdı xanım Zəhra Səlamullah Əleyha. Üstündən keçmişdilər evə, hücum çəkənlər. Baxın, bu əzablar, bu əziyyətlər nə qədər xanım Zəhraya zülümlərdən danışılıb, əgər Əleyhissəlam beyyət eləmişdi, bunun ailəsinə niyə bu qədər zülüm olunurdu? Mənası budur, bunlar beyyətdən kənar idilər, bunlar beyyətə əl uzatmamışdılar.